Damla Neşriyatı, 4. sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 74, sual 2. Bu sualımız ardıcıllıq mövzusuna aiddir. Biz görürük ki, bizə şərtdə 2 ardıcıllıq verilmişdir. Biz bu ardıcıllıqların nədən ibarət olduğunu tapmalıyıq. Bunun əsasında A və B hərflərinin yerindəki ədədləri müəyyən etməliyik. Daha sonra aşağıda verilmiş B çıxılsın A fərqinin nəyə bərabər olduğunu tapmalıyıq. Birinci ardıcıllığımıza diqqət edək. Buradakı ardıcıllığımız 3 üstə gəl 4, 7, 7 çıx 2, 5. 5 üstə gəl 4, 9, 9 çıx 2, 7. Yəni ardıcıllığımız üstə gəl 4 çıx 2 şəklindədir. Bu ardıcıllıqla getsək, 9-dan 2 çıxdıqda 7 əldə etdik və 7-nin üzərinə 4 gəlib A-nı tapmalıyıq. 7-nin üzərinə 4 gəlsək, 11 ədədini alarıq. Yəni bizdə A bərabərdir 11-ə. İndi isə B-ni tapaq. B-ni tapmaq üçün ikinci ardıcıllığımıza nəzər salaq. 7 üstə gəl 6, 13, 13 çıx 3, 10, 10 üstə gəl 6, 16, 16 çıx 3, 13, yəni ardıcıllığımız üstə gəl 6, çıx 3 şəklindədir. Yəni bu ardıcıllıqla hərəkət etsək, 16-dan 3 çıxdıq, 13 aldıq, 13-ün üzərinə 6 gəlməliyik və B 19-a bərabər olacaqdır. Yəni B bərabərdir 19-a. İndi isə B çıxılsın A fərqini tapaq. B 19-a bərabərdir, A 11-ə bərabərdir. 19 çıx 11 bərabərdir 8. Yəni sual 8-ə bərabər oldu. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.